Oğluma göre gelip yalvardım sana. Ben arxeyin elib gönderdin, gecene şikayet elədiniz. Vurmuşam, yaxşı eləmişam, əcəb eləmişam. Eğer atam bilsə ki, sən Cəmalın qohumusan... Qardaşım mənim maşınımdan adam vurub. Ağıllı ol. Bugündən sonra mən nə dedim, o da olacaq. Fatih həmin vaxtı bizlə oldu. Uşaqlarla kafeyədə olmuşuq. İndi də yığışıb gedirik bölməyə ifadə verəcəyik. Yəqin ki, ifadə verəndən sonra buraxarlar, siz narahat olmayın.